Bu gündən Azərbaycanda şənlik mərasimlərinin, toy, nişan, ad günlərinin keçirilməsinə icazə verilir. Nazirlər kabineti müəyyən şərtlər nəzərə alınmaqla iyulun 1-dən şənlik mərasimlərinin keçirilməsinə icazə verib. 50 nəfərdən çox qonağın iştirak etdiyi toylarda COVID-19 pasportu tələb olunacaq. Belə ki, 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştiraki ilə təşkil olunan şərlik mərasimlərinə münasibətdə yaşının 18-dən yuxarı olan bütün şəxslərin iştirakına yalnız COVID-19-a qarşı tam peyvənd olunması və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə dəstəkləyici sənəd, COVID pasportu olduğu halda icazə verilir. Bəşənlik mərasimində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburiyyət istifadə tələbi ləğv edilir. İyunun 1-dən etibarən COVID-19 pasportu tələbi tətbiq olunan məkanlarda çalışan işçi heyətinin azı 80%-inin COVID-19 pasportuna malik olması mütləqdir. Şənlik mərasimində xidmət göstərən heyətin tibbi maskalardan, əlcəklərdən və digər fərdi qoruyucu vasitələrdən istifadəsi məcburidir. Toy mərasimlərinin keçiriləcəyi şadlıq evləri ilə bağlı tələblər. Şənlik mərasiminin keçiriləcəyi məkanın və ya müəssisənin sahibi tərəfindən həmin obyekt daxilində fəaliyyət göstərən tədbirzalları Onların tutumu və çalışan şəxsləyət barədə məlumat müvafiq portala icazə.egov.az-a daxil edilməlidir. Keçiriləcək tədbirin tarixinə ən azı 5 gün qalmış, tədbirin keçiriləcəyi tarixi, başlanma və bitmə vaxtı, qonaq sayı barədə məlumatlar portala daxil edilməlidir. Portal üzərindən qeydiyyata salınmayan və barəsində müvafiq məlumat daxil edilməyən şənlik mərasimlərinin keçilməsi qadağandır. Qarantina rejimi qaydalarına əməl edilməsi ilə bağlı şənlik və məkan sahibi arasında müştərək məsuliyyət var edə iktizamnamə imzalanmalıdır. Müəyyən olunmuş tələblərin pozulması hallarına görə məkan və şənlik sahibi birgə cavabdehlik daşıyır. 50 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimlərinin ictimai yaşayış müəssisələrində qoronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərə də məyan olunmuş tələblərə uyğun olaraq təşkil edilməsinə icazə verilir və həmin şənlik mərasimlərində iştirak üçün covid-19 pasportunun təqdim olunması tələb olunmur. 150 nəfərdən artıq iştirakçısı olan şənlik mərasimlərinin keçirilməsi növbəti yumşalma barədə qərar qəbul edilənəy qadağa endir. Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya və İctimaiyyətlərlər şöbəsinin rəisi polis məmuru İlşad Haciyev bildirib ki, 50 nəfərdəy olan toy, nişan və ad günü tədbirlərində covid-19 pasportu tələb olunmadığı üçün tibbi maska tələbi mütləqdir. Amma 50 nəfərdən 150 nəfərədək olan toy, nişan və ad günü tədbirlərində isə COVID-19 pasportu tələb olunduğu üçün tibbi maska tələbi yoxdur. Daxili İşlər Nazirliyinin rəsmisi bildirib ki, 50 nəfərədək olan toy, nişan, ad günü tədbirlərində rəqs edərkən maska taxmaq zəruri deyil. O, həmçinin vurğulayıb ki, açıq havada, çadırda və digər məkanlarda toy, nişan, ad günləri mərasimlərinin keçirilməsində məhdudiyyət tələblərinə riayət edilməklə 50 nəfərə qədər şəxsin iştirakı icazə verilir. Digər halda bir məkanda iki çadır quraraq ayrı-ayrı qonaqların dəvət olunması üçün sayt tərkibinin başqa formada dəyişdirilməsinə icazə verilmir. Yalnız bir məkanda bir mərasim çadırı təşkil oluna bilər. İctimai yaşayış obyektlərinin monitorinqləri ilə yanaşı, 50 nəfərdən 150 nəfərə qədər şəxs dərin iştirakı ilə təşkil olunan şənlik-mərasimlərində koronavirus infeksiyasının idarə olunması ilə bağlı nəzarəti təmin etmək məqsədi ilə müntəzəm yoxlamalar aparılacaq. Gedidəki inzibati xətalar məcəlləsinə əsasən epidemioloji rejimin, sanitariya gigiyena və karantin rejiminin pozulmasıda görə fiziki şəxslər 200 manattan 400 manat rəhməbləğində, vəzifəli şəxslər 4000 manattan 5000 manat rəhməbləğində cərimələnir.